Hazır burada abi, hazır burada. أستغفر الله الذي لا إله إلا هو الحي القيوم ذو الجلال والإكرام وأتوب إليه. أستغفر الله الذي لا إله إلا هو الحي القيوم. الله أكبر. الله أكبر. أشهد أن لا إله إلا الله. Yani adamlar değişsin. Altı adam götürsün ki orada kulaklığın altında verdiler. Götürün baş taraf buraya. Baş tarafın bunların baş tarafı. Aziz şehit balamızın da ruhuna salavat zikrediyor. Müslümanların birinci imamı İmam Hazreti Emirul Müminin Ali Aleyhisselam Nahcül Belagada şehitliğin fəziləti barəsində buyurur. Döyüşdən qaçmaq sizi ölümdən saxlamayacaq. Evdə oturmaq da sizi ölümdən pənahda saxlamayacaq. Öldürülməyənlər də öləcək. Yəni onlar ki şəhid olmayıblar, onlar da öləcək. Öldürülməyənlər də öləcək. And olsun o Allaha ki əlinin canı onun əlindədir. Mənim üçün 1000 zərbə ilə, 1000 yara ilə şəhid olmaq yorğanda ölümdən yaxşıdır. Bu sözü deyən ağamız Həzrəti Əli əleyhissalam şəhidliyə bu cür qiymət verir, dəyər verir və bu günləri bizim Cavad balamız həmən zirviyə yüksəlib. Allahın və rəzətinə cəlalına Allah bizim bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid dəfnlərində olduğu kimi bu şəhidimizin də dəfnində rayonumuzun icra başçısı əziz və hörmətli Şahin müəllim və onunla birgə hüquq mühafizə orqanları iştirak edir. Ümumiyyətlə şəhidin dəfnində iştirak edənlərin, cəm iştirak edənlərin, ölənlərinin ruhuna bir salavat deyin inşallah. İndi isə söz cənab Şahin müəllimdir. Cavad bugün cənnətdədir. Mən onun öz komandamla Cavadın və Cavadın timsalında bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allah onların yerini beşd eləsin. Mən eyni zamanda Daxili İşlər Nazirliyi rəhbərliyinin, Daxili Qoşunlar rəhbərliyinin baş sağlığını çatdırıram sizə. Bugün Daxili Qoşunlardan nümayəndələrimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Azərbaycan ordusunu qorusun. Amin. Allah prezidentimizi, Ali Başkomandanımızı qorusun. Amin. Bu haqq işimizdə bizi müdafiə edənlər oldu. Biz dostlarımızı tanıdıq. Bu haqq işimizdə, ədalətli işimizdə millətindən, dinindən, dilindən asılı olmayaraq
kim bizim yanımızda olsa Allah onları korusun. Onlar bizim dostlarımızdı. Çetin günde yanımızda oldular. Dilinden, dininden, milletinden asıl olmayarak kim bize mani olmaya çalıştı? Allah onlara lanet eylesin. Kim Ermeni'ye destek oldu? Allah onların cezasını versin. Bu galebeni bize yaşadanlara eşk olsun. Ben Cavad'ın bükülüp geldiği bayrağı öpüp vereceğim sana. Burada Cavad'ın ruhu var. Onu koyursun evin en aziz yerine. Yüreğiniz yerinde onu öpün, kokuluyun, Cavad'ın kokusunu duyarsın. Başını dik tut, Cavad kişi. Başını dik tut, sen böyle icit, cesur, evlat büyütmüşsün. Allah yerin beş lirası. Vatan sağ olsun. Ben de fakir edirəm ki, böyle evlat büyütmüşsün. Vatan sağ olsun. Ben fakir edirəm ki, böyle prezidentimiz var. Ben bütün şehitlerim, benim başarılarım. Vatan sağ olsun. Ben bugün Cavad'ın bir şeklini sana veririm. Birini de kardeşine vereceğim. Birini de koyun ona ve ekillilere yol verin. İmkan verin koyun ekilliler. Düzelsin, düzelsin ona. Buyur. Kardeşi hanım, Cavad'ın. Sensin. Başını dikti oğlum. Senin Cavad kimi kardeşin var. Bir daha Allah'tan rahmet dileyelim. Allah sabır versin. Allah yerin beş dilesin. Bütün şehitlerimizin ruhu karşısında bir daha baş eğelim. Allah rahmet.